Kasım takasçım. Kaldı ki torpaqlarınıza getməyə doğrudan o bizim o Erməni təxribatına bu əks hücum təbii ki hamımız bildiyi kimi 27 sentyabrda başladı. Mən 28-dən mən elə demək ki oralarda idim. Amma nə qədər cəhd edirdim, can atırdım ki kəndimizə gedim çatım, icazə vermirdilər. Çünki oralar qarış-qarış minalanmış yerlərdir. Hələ indinin özündə də təhlükəlidir. Və Cəbrayılın mərkəzindən o tərəfə hələ keçə bilməmişdim. Son bir ay bundan öncə, bir ay yarım bundan öncə mən qismət oldu. Axır ki, təkidlə, bəzi zabit dostlarımın köməyinə mən həyətimizə gedib çıxa bildim. Və bilirsiniz, o həyəti görməyənə qədər başqa cür təsəvvür edirsən. Çünki orada uşaqlığın keçib, böyümüsən orada, izdiham görmüsən hər zaman, böyük binalar, böyük məktəb, 4 mərtəbə məktəb. Bir həyətində yaşayırdınız ki? Yox, həyət evində idi, yəni hamısı belə deyək. Ümumiyyətlə şəhərin görüntüsü elə qalmışdı. Böyük, təbii ki, Cəbrayıl şəhəri o heç, o öz yerində, orada binalar da var. Mən kənddən danışıram, kəndimiz, doğduğumuz kənddə. Mənim, doğduğum kənddə. Və o təsəvvürlə ki, mən getdim ki, o kəndə artıq düşürəm, baxdım ki, haradadır o təsəvvür? Yerinə yeksan. O izdihamlı məktəb də yerinə yeksandı. Bir iki dənə ağac elə bil ki, o ağac olaraq ayan qalıb, o daşlara ayan qalıb, o ağaclar qalıb. Nə bilim, bir çətinliklə də olsa o hisslər ki, var o çətin hisslərlə də olsa evin yaxınlığına gedə bildim. Bir 50 metrliyinə çatmış, yenə də zabit dostlarım imkan vermədilər ki, yəni təhlükəli, bəli, çox təhlükəli. Hə, bir, haradasa bir 10-15 dəqiqəlik mən orada bizim qədim kişilər demişlər, huş apardı. Özümə getdim. Və özümə bir xeyir çökmüşəm orada, oturmuşam. Sonra mənim yoldaşlarım çağırdı, deyirlər ki, biz səni çağırdıq bir xeyri, cavab vermədiniz. Vermədim və gəldi, səni seçələdik. Bilirsiniz... Kino lenti kimi gəldi o 8 yaşındakı görüntülər. Bəli, hamısı gözümün qabağından keçdi. Ondan sonra qaydandan sonra, oradan qayıt, təbii ki, qaydandan sonra o təsiratların altında gələn verilişizdə mən söz verirəm ki, o şeiri gətirəcəm. Allah bütün keçmişlərə rəhmət eləsin. Rəhməti atamın məzarı önündə bir şeir də yazmışam ki, yəni oradan gəlmişəm. Bir uzun şeydir, gələn dəfə Allah qoysa üçün deyirəm. Çox iyi, kəşkə bax, bugün yanınızda olardı, səsləndirərdim. Sücreti izlədim, yaxşı izləməmişdi. Burada daha da diqqətlə izlədim, mən Könül xanıma təşəkkür edirəm. Burada redaktorumuz Könülə, montajda Ülvəyə təşəkkürlərimiz var komandamda. Könül xanım sağ olsun ki, onu elə görür ki, valla mən belə deyək, elə bir ki, içindəki bütün hisslərim hamısın o sücret xəttində qeyd edirdi. Allah sizlərə can sağlığı versin. Allah xalqımızı qorusun. Biz bir işə əl qoyduqsa, bax, belə eləyək. Bəli. Doğrudan da çox təşəkkür edirik hər birinizə. Bugün doğrudan da özəl